Polkovnik leytenant anadan olduğu torpaq uğrunda döyüşdü. Elə bu torpaqda da şəhid oldu. Amma onun ölümü özündən sonra elə bir iz buraxdı ki, indi də hərbiçi yoldaşları bu qəhrəmanlığın təsiri altındadırlar. Çünki polkovnik leytenant hər kəsə vətəni necə sevmək və döyüş yoldaşlarını ölümdən xilas etməkdə əsl nümunə oldu. Döyüş yoldaşı onun haqqında danışmağı çətin və şərəfli hesab edir. Son anına qədər polkovnik leytenant Sənan Axundovla bir yerdə olan Vüqar Abdüləzimov deyir ki, onları yalnız bir məsələ düşündürürdü. Açığın deyim ki, heç bir düşünmürdü ki, bizi evlatlarımız gözləyir, anamız var evdə, atamız var. Yalnız bir dənə şey düşündürürdü. Torpaqlarımızı işğaldan azad eləmək. Ölümündən qabaq Sənan Axundovun atası ilə görüşmək, onunla doyunca söhbət etmək imkanı yaranır. Atası həmin günü belə xatırlayır. Bütün günü bir yerdə olduq, gecə 12-dən, ondan sonra itirdim. Mən burada gördüyünüz əsgərlər var, onlar hamısı mənim balamda, hamısı seçmə oğlanlarda. Sənan Axundov 1979-cu ildə anadan olduğu Füzuliyə yollanır. Elə şəhidlik zirvəsinə də doğulduğu torpaqda yüksəlir. Lələtəpədə döyüş tapşırığını yerinə yetirən polkovnik leytenant öz silahdaşlarını ölümün pəncəsindən xilas edir. Cənab polkovnik barədə onu deyə bilərəm ki, gəldiyi iki gün idi, çox gözəl döyüşçü ruhuna, mərd, qorxmaz, qəhrəmanlıq nümunəsi göstərdi. Özü bir rəhbər kimi, bir komandir kimi tabiçində olan şəxslərə nümunə oldu. Vətən oğlu tarix yazır, ölümsüzlüyə qovuşur, axı şəhidlər ölmür. Şəhidlik zirvəsinə ucalan insanlardan biridir və xatirəsi əbədi olaraq ürəklərdə yaşayan bir qəhrəmanımızdır. O, bizim tarixən kitablardan, nağıllardan, kinokronikalardan gördüyümüz, oxuduğumuz bir tarixi qəhrəmanlığı zamanımız üçün yenidən təkrar elədi. Polkovnik leytenant Sənan Axundov Beyləqanda torpağa tapşırılır. Peşəkar hərbçi vətənini sevən hər bir kəsin qəlbində əbədi yaşayır və yaşayacaq. Elnarə İbrahimova, Mirələkbər Hüseynov, Beyləqan.